şehidi dəfn edirlər. Molla deyir ki, haqqınızı halal eləyin. Cəmaat deyir, haqqımızı halal elədi. Sən onun üstündə haqqın var, onu halal eləyəsən. Molla deməli ki, şehid haqqını halal edirsən, bura yığışan adamlar. Şehid haqqını halal eləmək. Nə haqqım, nə haqqım var mənim o şehidin üstündəki haqqımı da halal eləyirəm. Nə halal eləyirsən? Şehid haqqını halal eləyir mi? Yox, bak o şehiddə 20 min orada indirilir. Heç birimizin haqqını halal eləmək.